Avgustun 26'sında Milli Olimpiya Komitesi'nin inzibati binasında 2016-cı il Rio de Janeiro yay olimpiya oyunlarının yekunu ilə bağlı mətbuat konferansı keçirilib. Mətbuat konferansında Milli Olimpiya Komitesi'nin vitse-prezidenti Çingiz Hüseynzadə çıxış edərək idmançılarımızın olimpiya oyunlarından vətənə böyük qələbə ilə qayıtdıqlarını bildirib. Ötən 20 il ərzində Azərbaycan idmanı o qədər inkişaf etmişdir ki, artık bu oyunlarda Azerbaycan idmançıları vətəna rekord bir nəticə ilə qayıtmışlar. 18 medal kazanılmıştır. Bu həqiqətən çox büyük nəticədir. Çingiz Hüseynzadə deyib ki, bu il Rio Olimpiadasında yığmamızın 18 medal kazanması Azərbaycanın 207 ölkə arasında 39-cu olmasına, medal sayına görə isə 207 iştirakçı və 87 mükafatçı dövlət arasında ilk 15-likdə yer tutmasına gətirib çıxarıb. Bu nəticəyə görə Respublikamız İslam, Türk və Qafqaz ölkələri arasında lider olub. İdmançılarımızın uğurlarından danışan Milli Olimpiya Komitəsinin vitse-prezidenti qeyd edib ki, qazanılan nəticələr heç də gözlənilməz deyil. Rio 2016-da Azərbaycan bayrağının 18 dəfə dalğalandırılması müstəqil ölkəmizin təbliğatı baxımından da mühüm hadisə idi. Daha sonra tədbirdə Milli Olimpiya Komitəsi tərəfindən olimpiyaçılarımızın iştirakı ilə çəkilmiş Birlikdə Güclüyük adlı video çarxı təqdim olunub. Çingiz Hüseynzadə qeyd edib ki, Milli Olimpiya Komitəsinin sosial media üzərindən göstərdiyi aktivlik nəticəsində Azərbaycan Milli Olimpiya Komitəsi sosial şəbəkələrdə Top 10 aktiv olimpiya ölkələri siyasında ilk 10-dadır. Ümumi məşğulluq nisbətinə görə isə dünyada birinci yerdədir. Qeyd olunub ki, idmanın kütləviliyini artırmaq məqsədi ilə olimpiya yığmamızın hər bir idmançısının sosial şəbəkələrdə rəsmi səhifələri açılıb. Milli Olimpiya Komitəsinin vitse-prezidenti bildirib ki, ölkəmiz hər olimpiyadada əvvəlki oyunlardan daha yaxşı nəticə göstərir. 2020-ci ildə Tokyoda keçiriləcək olimpiya oyunlarına daxil edilmiş yeni idman növləri sırasında karatenin olmağı ölkəmizin uğurlarının daha çox olacağına inam yaradır. Pərvanə Reymova, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.